Vaxtınız xeyir, əziz tamaşaçılar. Hər birinizi 2 sahil internet televiziyasının efirində xoş gördük. Efirdə siyasi baxış verilişidir və studiyamızın bugünkü qonağı Yeni Azərbaycan Partiyası Binəqədi rayon təşkilatının sədri Ramiz Göyüşovdur. Ramiz mənim, xoş gəlmişsiniz. Xoş gördük sizi studiyamızda. Xoş gördük, çox şadım. Sizinlə görüşməyə növbəti dəfə. Təşəkkür edirik. Biz də şadıq sizi studiyamızda gördüyümüz üçün. Ramiz müəllim, 2019-cu il artıq tarixə qovuşdu və yeri gəlmişkən bugün ölkə başçısı İlham Əliyevin yanında 2019-cu ilin yekunlarına dair müşavirə keçirilibdir. Ümumiyyətlə, 2019-cu il ölkəmiz üçün hansı uğurlarla yadda qaldı? Bir də təşəkkür edirəm. Çox maraqlı bir mövzudur və sual da çox maraqlıdır. 2019-a nəzər salsaq, doğrudan da artıq tarixə qovuşub və doğrudan da tarixə çox əlamətlər, hadisələrlə qovuşub. Bu əlamətlər, hadisələr bir deyil, beş deyil, saymaqla qutarmaz. Bütün ölkənin bütün həyatında, istər sosial-iqtisadi həyatında, istər humanitar sahələrdə, istər beynəlxalq mövzularda kifayət qədər yadda qalan, tarixə qovuşan, tarixə dönən hadisələr baş verib və bu hadisələr hər bir əlamətdardır. İlk növbədə mən məmuniyyətlə ölkənin iqtisadi həyatında baş verən hadisələrdən bir neçə məqamlara toxunmaq istəyirəm. O 2003-dən başlayan dinamik inkişaf və hər ildə öz o tempini, öz sürətini saxlamaqdadır. İlbəil iqtisadiyyatımız artır. Bəli. Qeyri-neft sektoru inkişaf edir. İqtisadiyyatın digər sahələ, qeyri-neft sektorunun sahələ, kənd təsərrüfatı inkişaf edir, nəqliyyat inkişaf edir, bunun əsasında sosial infrastruktur sahələri inkişaf edir. Bütün bunların hamısı ölkənin həyatında çox mühüm dəyişikliklərə səbəb olur. Kənd təsərrüfatında çox uğurlu proseslər gedir, pambıçılıqda rekord nəticələr əldə eləmişik, üzümçülük inkişaf edir, kənd təsərrüfatının digər sahələri, meyvəçilik, sitrus meyvələri, digər texniki bitkilərin istehsalı, əkini, onların əldə edilən gəlirlər, bu sahədə əhalinin əldə etdiyi gəlirlər çox mühüm ölkədə keyfiyyət dəyişikliklərinə səbəb olur. İqtisadiyyatımız da qeyd elədiyim kimi qeyri-neft sektoru çox uğurla inkişaf edir, müxtəlif sənaye zonaları yaranır, bu sənaye zonalarında yeni obyektlər işə düşür, fəaliyyətə başlayır. Bütün bunlar ölkənin iqtisadiyyatının güclənməsinə səbəb olur. Təbii ki, iqtisadiyyatı güclü olan ulu öndərimizin sözü ilə desək, dövlət hər şeyə qadirdir və iqtisadiyyat artdıqca bizim sosial sahə gəlirlərimiz artır, sosial sahədə layihələrimiz həyata keçir və əhalinin güzəranı artır. Bəli. Bütün bu proseslərin fonunda ötən il ən yadda qalan hadisələr ölkədə aparılan islahatlarla bağlıdır. Ölkənin bütün sahələrində, yəni icra strukturlarında, məhkəmə sistemində, parlament sahəsində struktur islahatları, reformalar, islahatlar həyata keçirilir. Aparılan, məhz icra idarə etmə sistemində aparılan struktur islahatları, iqtisadiyyatın artımıyla bərabər eyni zamanda həm də gəlirlərin artımına səbəb olur. Ölkədə şəffaflığın artırılması istiqamətində artılan addımlar çox böyük büdcə gəlirlərinin artmasına səbəb olur. Büdcənin artması istər-istəməz imkan verir ki, əhalinin sosial rifahının yaxşılaşmasına yönəlmiş kompleks tədbirlər həyata keçirilsin. Bu istiqamətdə Cənab Prezidentin rəhbərliyi ilə atılan uğurlu addımlar, minimum əməklərin artması, pensiyaların artması, əməklərin minimum əməklərinə uyğun olaraq artması, müavinətlərin artması, əhalinin az təminatlı təbəqəsinin ehtiyaclarının önlənilməsinə yönəlmiş addımlar ötən il ərzində bir neçə dəfə bu istiqamətdə atılan addımlar və yekunda əhalinin rifahının yaxşılaşmasına yönəlir. Və təkcə iqtisadiyyatda, sosial sahədə yox, ölkəmizin beynəlxalq nüfuzu yüksəlməkdədir. Ötən il bir sıra yadda qalan hadisələr baş verdi. Azərbaycan qoşulmama hərəkatının zirvə görüşünə ev sahibliyi etdi və eyni zamanda qoşulmama hərəkatının rəhbərlik Azərbaycana keçdi. Növbəti 3 ildə biz
qoşun mümərəkətinin ev sahibi edəcəyik və bu Azərbaycanın beynəlxalq nüfuzuna bir nümunədir. Eyni zamanda ötən il biz Türk dövlətlərinin samitinin ev sahibi etdi. Azərbaycan bugün iki beynəlxalq quruma ev sahibliyi edir. Bunun biri də Türk Dövlətləri Şurasına rəhbərlikdir. Ötən il biz dünya liderlərinin möhtəşəm bir görüşünü təşkil edib. Azərbaycanın dünyada həm sosial-iqtisadi sahədə, həm humanitar sahədə, həm belə multikulturalizm sahəsində Azərbaycanın nüfuzunu, mövqeyinin sübutudur ki, Azərbaycana bütün dünya liderləri toplaşdı və burada Azərbaycandan dünyaya ixrac olunan multikulturalizm, Azərbaycanda adət-ənələrin, beynəlxalq, müxtəlif xalqların din adətinə, ənənəsinə, dininə, hörmət proseslərinin Azərbaycan necə getdiyini dünya liderləri şahid oldu. Ölkədə islahatı idarə etmə sahəsində islahatlar aparılır. Bilirsiniz ki, ötən il yadda qalan hadisələrdən biri də bələdiyyə seçkiləri oldu. Biz ötən il bələdiyyə seçkilərini uğurla başa vurduq. Yeri gəlmişən qeyd edeyim ki, bu seçkilərdə də əvvəlki seçkilərdə olduğu kimi Yeni Azərbaycan Partiyasının namizədləri qalib gəldi. Biz ötən il cənab prezidentin sərəncamına uyğun olaraq parlament seçkiləri elan edildi. Hal-hazırki vəziyyətdə parlament seçkiləri ərəfəsindəyik. Və bütün bunlar, bu aparılan görülən işlər, aparılan islahatlar hələ başlanğıc mərhələsindədir. Ölkəmiz, xalqımız bu aparılan islahatların nəticələrini hələ hiss etmirlər. Biraz bir müddət keçəcəkdir, o islahatlar öz nəticələrini bir üzə verəndə. Hələ mən qeyd edirəm, ötən ilin ilk aylarında ilə cənab prezident şəffaflıqla bağlı atılan adımların nəticəsində büdcəyə gələn gəlirlər hesabına nə qədər sosial proseslərə vəsait yönəldi. Aparılan islahatlar nəticəsində əhalinin təxminən 4 milyona qədər təbəqəsi bu islahatlardan yararlanır və bu nəticələr hələ ki nəticələrdir. Gələcəkdə bu islahatların nəticələrini xalqımız hiss etdikcə ona nə qədər böyük əhəmiyyət kəsb elədiyinin şahidi olacaqlar. Ramiz müəllim, ölkəmizdə keçirilən beynəlxalq tədbirlərdə gənclərimizin əməyi danılmazdır. 2020-ci ilin Könüllülər ili elan olunması ölkə başçısı İlham Əliyevin gənclərə göstərdiyi dəyər kimi qiymətləndirilir. Buna fikrinizi öyrənmək istərdik. Könüllülük fəaliyyəti, könüllülük hərəkəti əslində bir könül işidir. Yəni, cənab prezidentimiz bu ili könüllülərin ili elan eləməklə cənab prezidentin özünün də bu prosesə, bu fəaliyyətə münasibətinin bir təzahürüdür. Doğrudan da siz qeyd elədiyiniz kimi son illər xüsusilə bizim könüllülük hərəkəti, əslində könüllülük hərəkəti Azərbaycanın milli dəyərlərindən irəli gəlir. Bütün zamanlarda Azərbaycan xalqının içində bir könüllülük fəaliyyəti, adət-ənənəsi mövcud olmuşdur. Lakin buna bir təşkilatlanmış forma vermək, bunu bir nizama salmaq, bunu axara salmaq sahəsində təbii ki, dövlət başçımız Mehriban xanım Əliyevanın çox müstəsna xidmətləri var. Deməli, bizim könüllülük hərəkatı daha öz pik nöqtəsinə son illərdə Eurovision mahnı müsabiqəsində tapdı. Ondan sonraki keçirilən beynəlxalq yarışlarımız ki var, beynəlxalq tədbirlərimiz var. Könüllülər doğrudan da Azərbaycanda necə büsət aldığını biz şahid olduq. Və təbii ki, qeyd elədiyim kimi, cənab prezident könüllülük fəaliyyətinə çox yüksək dəyər verir. Birinci vice prezidentimiz Mehriban xanım çox yüksək dəyər verir. Və onların toplaması, onlara yüksək dəyər verməsi, o sahədə fəaliyyət göstərən gənclərin dəyərləndirilməsi, fəaliyyətin dəyərləndirilməsi çox önəm kəsb eləyirdi və bu il bu könüllülər ilinin elan olunması gənclər arasında böyük hüsrətlə, böyük yüksək əhval-ruhiyyə ilə qarşılanırdı. Və mən sizin diqqətinizə çatdırım ki, könüllülük fəaliyyəti Yeni Azərbaycan Partiyasının tərkibində də xüsusi bir yer tutur və buna bizim partiyanın icra katibliyi tərəfindən, partiya rəhbərliyi tərəfindən nə söhbət ola bilər? Partiyamızın sədri cənab prezidentimiz isə, əgər o könüllülər ili elan edirsə, ili və Yeni Azərbaycan Partiyası da bu fəaliyyətə çox ürəklə qoşulur, çox yüksək əhval ruhu ilə qoşulur. Bizim rayon təşkilatında geniş könüllülər dəstəsi fəaliyyət göstərir. Bizim müxtəlif tədbirlərdə, istər rayon tədbirlərində, rayon miqyası, istər şəhər miqyası tədbirlərdə, eləcə də istərsə də
beynəlxalq tədbirlərdə bizim könüllülər iştirak edir. Bizim çox yaxşı əlaqələrimiz var Yeni Azərbaycan Partisi Bürokratlarının təşkilatı ilə, eləcə də Binəqədi rayon icra hakimiyyətinin asan könüllülərlə çox sıx təmasları var. Neçə illərdir ki, biz asan könüllülərlə sıx əməkdaşlıqda işləyirik. Yeni Azərbaycan Partiyasında və Binəqədi rayon icra hakimiyyətində bizim bu birgə könüllülər fəaliyyət göstərir. Bu, mən deyərdim ki, ölkədə bir qurumun digər qurumla könüllülərinin birgə fəaliyyəti bir nümunə formasıdır. Və mən bunu belə qürurla deyirəm. Və indiki bu ilin bu il çərçivəsində bizim fəaliyyətimiz daha da güclənəcək, mən hesab edirəm. Gənclər çox böyük vüsətlə, böyük coşku ilə, böyük ruh yüksəli ilə bu ili qeyd edəcəklər. Mən əminəm buna və bu xüsusi bir könüllü fəaliyyətində bir yadda qalan bir il olacaqdır və gələcək könüllü fəaliyyətin daha böyük vüsət alması üçün bir trampolin olacaqdır. Aydındır. Ramiz müəllim, müsahibəmizin əvvəlində 2020-ci ilə hələ də uğurlarımızın davamlı olacağını bildirdiniz. Ümumiyyətlə, 2020-ci ildən gözləntilərimiz nələrdir? Hələ cənab prezidentimiz ötən il prezident seçkilərindən əvvəl və sonra müxtəlif tədbirlərdəki çıxışlarında qeyd edildi 2019-cu il bizim tariximizdə çox önəmli illərdən biri olacaqdır. Və tarix göstərdi ki, cənab prezident çox uzaq görənliklə bu ilin əvvəldən proqnozunu vermişdi və təbii ki, başlanan işlər miqası böyük olan işlərdir. İstənilən sahəni götürsək, yəni həyatımızın istənilən sahəsini götürsək, bütün sahələrdə əslində yeni bir dövr başlanır. Və bunların nəticələri 2020-ci ildə və sonrakı illərdə görünəcəkdir. Ancaq bununla belə bizim çox böyük işlərimiz bizim nəqliyyat infrastrukturunun inkişafı sahəsində. Biz bilirsiniz ki, bir kəmər, bir yol Çıxaq Respublikasının təşəbbüsündən böyük bir layihə həyata keçirilir və Azərbaycan uğurla bu işə qoşulub. Və inşallah gələcək illərimizdə biz bunun bəhrələrini görəcəyik. Azərbaycan şimal-cənub dəhlizinə qoşulub. Bu nəhəng bir layihədir. Hələ uzun tarixi müxtəlif zamanlarda, uzun zamanlar bir Hindistan insanlar hamısı Hindistanı kəşf eləmək üçün o səyyahlar bu arzuda olurlar. İndi bizim əslində cənab prezidentimizin təşəbbüs bilirsiniz ki, cənab prezidentin təşəbbüsüdür. Bununla bağlı ötən illərdə hər üç dövlətin rəhbərlərinin iştirakı ilə görüşlər keçirilir və bu da artıq reallıqdır və bilirsiniz ki, bizim Bakı-Astara istiqamətində dəmir yolu nəqliyyatı artıq fəaliyyət göstərir və eyni zamanda biz bu yolu ta Körfəzə qədər uzatmaq arzusunda istəyindəyik. Bizim dəmir ipək yolu, Bakı-Tbilisi-Qars dəmir yolunun fəaliyyətinin genişləndirilməsi istiqamətində çox uğurlu iş aparılır. Bizim nəhəng layihəmiz var. Cənub Qaz Dəhlizi layihəsi ki, hansı ki, bu yaxınlarda biz Tapın Tanapa hissəsinə qoşulmasının şahidi olduq Türkiyədə cənab prezidentin iştirakından və bu Avropanın qaz təhsilatında bizim Azərbaycan qazının Avropanın enerji təhlükəsizliyində rolunun biz şahid olacağıq. Eyni zamanda bizim digər sahələrdə, yəni həyatımızın əhatə edən digər sahələrdə başlanan bu islahatlar çox böyük islahatları qeyd edeyim ki, və 20-ci ildə biz daha yaxşı yaşayacağıq, daha güclü olacağıq. Təbii ki, bizim bir növməli məsələmiz var, Dağlıq Qarabağ məsələsi, bu problemin həlli. Azərbaycanın ərazi bütövlüyü çərçivəsində məsələlər həllini tapmalıdır. Azərbaycanın qeyd elədiyi şərtlər daxilində tapmalıdır və cənab prezidentin mövqeyi bu istiqamətdə qətidir və hesab edirəm ki, cənab prezidentin fəaliyyəti hər gün Dağlıq Qarabağ məsələsinin həllini bizə yaxınlaşdırır. Bizcə misal çəkmək istəyirəm. Cənab prezidentin Valdai forumunda Ermənistan başnazirinə cavabını və yaxud da ki, digər bir misal Aşqabadda keçirilən samitdə SNQ dövlətlərinin başçılarının cənab prezidentin Ermənistanın başnazirinə mesajları. Bu çox önəmli məsələlərdir və bu cənab prezidentin beynəlxalq aləmdə nüfuzunu, mövqeyini, söz sahibi olduğunu nümayiş etdirir və mən bütün Azərbaycan vətəndaşları kimi əminəm ki, biz hər gün Dağlıq Qarabağ probleminin həllinə yaxınlaşırıq cənab prezidentin rəhbərliyi altında.
Təşəkkür edirik Ramiz müəllim gəldiyiniz üçün, studiyamızın qonağı olduğunuz üçün minnətdarlığımızı bildiririk. Sağ olun. Mən də sizə təşəkkür edirəm sizin kollektivə, sizin yaradıcılığınıza təşəkkür edirəm, uğurlar arzu edirəm. Arzu edirəm sizin üçün 2020-ci il daha uğurlu, daha yadda qalan olsun. Təşəkkür edirik. Sağ olun. Belə əziz tamaşaçılar, Kisail İnternet Televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Xatırladaq ki, studiyamızın bugünkü qonağı Yeni Azərbaycan Partiyası Binəqədi rayon təşkilatının sədri Ramiz Göyüşov idi. Sağ olun, gələn görüşlərə dək.